rayonu Gəncə prospektində sakinlər iddia edir ki, bu ərazidə toplanan plastik tullantılar təkrar emal üçün əridilir. Bu tullantıların yenidən emalı ekologiya üçün ciddi təhlükə yaradır. Bu ərazidə yaranan kəskin qoxu və həşəratların artması sakinlərin gündəlik həyatını çətinləşdirir. Hazırda məsələni araşdırmaq üçün həmin ərazidəyik. Rayonlardan da buraya zibil gətirirlər və Balaxandan da gətirirlər. Və bu plastik butulkaları gördüyünüz kimi açıq ərazidə saxlayırlar. Açıq ərazidə saxlayırdığı zaman xüsusilə dediyim kimi sentyabrın ortalarında və oktyabrın əvvəllərinə doğru havaların temperaturunun yüksək olan vaxtlarında dəhşətli dərəcədə üfunətli bir qoxu gəlirdi və milçəklər də, həşəratlar da çoxalmışdı ərazimizdə. Körpə uşaqlarımızı hara çıxardıq? Küçəyə çıxardırıq da, həyətimizə çıxardıq ki, nəfəs alsınlar. Onlar da zəhər olursa, bunun nə yaşamaq olur? İkinci Balaxanı heç belə deyil. Turba var ya, nəsə qoşurlar oradan, səs bir tərəfdən, özləri də böyük tırlar gəlir, dayanır, boşaldırlar, öz səslərdə belə. Zibil üçün istifadə etdikləri maddə var. O maddənin iyisi mənim evim ən yaxın ev mənim evimdir, burada yaxınlardan biri. Hamama, tualetə deməli iyi dolur, girmək mümkün deyil. O çox spesifik biz salyak kesinə bənzər biri idi, çox adamı gözünü yaşardan. Onu internetdə vurub baxmış onların o maddəsinə. O asma xəstəliyi yaradan bir maddədir. Onun istifadəsi ümumiyyətlə bu əhali arasında istifadəsi qadağandır. Burada artıq demək olar ki, 300-ə yaxın əhali yaşayır. Bu əhalinin heç bir tələblərini bunlar qarşılamır, gəlmirlər, müdiriyyətləri gəlmir, biz niyə bilmirik. Məsələ ilə bağlı Ekologiya və Təbii Sərvətlər Nazirliyi ilə əlaqə saxladıq. Xətai rayonu Gəncə prospekti 754 ünvanında plastik tullantıların emalı müəssisəsindən ətrafa iyi qoxunun yayılması ilə bağlı daxil olan şikayət araşdırılır. Polycycle MMC-nin tabeliyində olan plastik tullantıların emalı müəssisəsinin fəaliyyəti zamanı ekoloji qanunvericiliyin tələblərinin pozulduğu müəyyən edilib. Müəssisənin fəaliyyətinin məhdudlaşdırılması ilə bağlı qərar qəbul edilərək icra olunması üçün Xətai rayon icra şöbəsinə göndərilib. Sonradan müəssisə tərəfindən nöqsanlar aradan qaldırılıb və fəaliyyət qanunvericiliyin tələblərinə uyğunlaşdırılıb. İyi qoxu və həşəratlarla bağlı Respublika Gigiyena və Epidemiologiya Mərkəzi ilə əlaqə saxladıq. Qanuna əsasən plandan kənar yoxlamanın aparılması haqqında qərar yoxlamaların vahid məlumat reyestrində yerləşdirilməsi üçün yoxlayıcı orqan tərəfindən elektron formada müvafiq icra hakimiyyəti orqanına təqdim edilməli və yoxlamanın başlamasından əvvəl reyestrdən çıxarış alınmalıdır. Respublika Gigiyena və Epidemiologiya Mərkəzi şikayət əsasında yoxlama qərarı qəbul edib və bunu Ədliyyə Nazirliyinin reyestrinə təqdim edib. Yoxlama yalnız reyestrdən çıxarış aldıqdan sonra aparıla bilər. Məsələ ilə bağlı Xətai rayon icra hakimiyyəti ilə əlaqə saxlamağa çalışsaq da suallarımızı cavablayan olmadı.